Prokurorluq və Daxili İşlər Nazirliyinin mətbuat xidmətləri ötən gün Bakının Binəqədi rayonunda baş verən silahlı atışma barədə birgə məlumat yayıb. Məlumatda bildirilib ki, cinayəti törətməkdə şübhəli bilinən şəxslər tutularaq istintaqa cəlb edilib. Belə ki, cari il iyunun 7-sində paytaxtın Binəqədi rayonu ərazisində BMW X5 markalı avtomobildəki naməlum şəxslərin həmin istiqamətdə hərəkətdə olan Mercedes markalı digər avtomobilə atəş açmaları nəticədə bir nəfərin ölməsi barədə daxil olmuş məlumat əsasında dərhal rayonun prokurorluq və polis orqanlarının əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilib. Maddi sübutlar götürülüb və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. İlkin araşdırmalarla müəyyən olunub ki, həmin gün Tərtər rayon sakini Vüsal Hüseynov idarə etdiyi BMW X5 markalı avtomobillə Bakı şəhər sakini Nazim Qədirovun idarə etdiyi Mercedes-Benz markalı avtomobili təqib edib. Bu zaman həmin avtomobilin sərnişini Tərtər rayon sakini əvvəllər məhkum olunmuş Talih Cəlalov odlu silahdan digər nəqliyyat vasitəsi istiqamətində atəş açaraq Mercedes-Benz markalı avtomobilin sərnişini paytaxt sakini əvvəllər məhkum olunmuş Mübariz Budaqlını qətlə yetirib. Həyata keçirilmiş təxirə salınmaz istintaq və əməliyyat axtarış tədbirləri ilə qeyd olunan ağır cinayətin Talih Cəlalov və Vüsal Hüseynov tərəfindən törədilməsi müəyyən edilib və onlar tutularaq istintaqa təhvil veriliblər. Cəlalovdan cinayəti törədərkən istifadə etdiyi lüləsi kəsilmiş İJ 16 markalı tüfəng götürülüb. Faktla bağlı cinayət məcəlləsinə müvafiq maddələri ilə cinayət işi başlanılıb, zəruri istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir.